Səhiyyə Naziri Arsen Torosyan insanları qorxutmaq üçün deyir ki, müxalifət yeni müharibə və yeni qurbanlar istəyir. Onların güvəndiyi isə yalnız sülh məramlılardır. Konkretas xəbər verir ki, bu fikirləri tanınmış erməni politoloq Tigran Koçaryan özünün Facebook səhifəsində yazıb. O daha sonra deyib, stat, əslində biz ən çox qurbanları Paşinyanın dırnaqarası ən dinç hesab etdiyi hakimiyyəti dövründə verdik. Nikol danışıqlar prosesini uğursuzluğa düçar edən əsli müharibə başlattı. Amma nədənsə müxalifət günahkardır. Tigran Koçaryan daha sonra Səhiyyə Nazirinə səslənib. Stat, sən kimi iş şey yerinə qoyursan Arsin? Neçə min erməni sizin dırnaqarası COVID-lə mübarizə səyləriniz sayəsində bu dünyadan köçdü. Ölüm həkimi, bəs buna nə cavab verəcəksən? Nikola de ki, kassir rolundan imtina eləsin. Çünki siz uğursuzluğa düçar olursunuz və işiniz dayandırılır. Zaman puldur Arsin, hansı ki tezliklə nə pulun olacaq, nə də ki vaxtın. Koçaryan fikirlərini tamamlayıb. Müşfiq Tofiqoğlu, Konkret TV.